Haradır sən? Azərbaycan. Ana, oxuyam. Paytaxtımız haradır? Bayrağımızın neçə rəngi var? Bayrağımızın neçə rəngi var, Sari? 3 dənə. Hansılardır? Qırmızı, yeşil. Bir də. Hansılardır, Sari? Qırmızı, yeşil. Bir də. Bir də. Aferin. Baxcanın adı nədir, Sari? Ucu baxcası. Ay, sağ ol. Demə, dəmə olu. Qoy özü deyiz. Sari, xoruzu deyilə görə, xoruzu. Nədir o? Peşmək. Peşmək? Ənar deyə yediyin. Xaləyə salam denə. Denə xalə salam. Denə xalə salam. Salam. Özünə bax. Özünə fikir ver. Ya Allah. Hava getdi lan. Hava getdi. Bu da mı? Bu da ya. Getdi. Thank you.
Vale, yavaş. Gəlin. Allah sənin işığını həmişə belə gül yandırsın ay oğlum. Allah səni dardan tutarsın. Allah səni bu çətinlikdən tezliklə qurtarsın. Bütün nə qədər arzularım var Allah təala köhnə ilində qoysun ay bala. Mam deyə sən nə? Amin. Axşam xeyir ay qızlar. Nə dersən? Hə, kəsək. Gözəl, gözəlini kəsərsən. Sağ ol, sağ ol. Daha səs getirdim.